Qədirxum idi da dünən bu gün Qədirxumu diləmətlə yaxşı düz üçün qeyd eləyəsən. Çünki peyğəmbər üç üçün qalıb Qədirxum çölündə. Qədirxumun təqva ilə əlaqəsi var, bəli. Birbaşa əlaqəsi var. Keçmişdə dediyim söz təkrar da olsa xahiş edirəm məni dinləyəsiz. Bayram münasibəti ilə təqva mövzusundan bağlı elə Qədirxuma toxunmaq istəyirəm. Təqvanın bir əməli hissəsi var, bir qəlb hissəsi var. Əməldə təqva var, bir də qəlbə aid təqva, ürəyə, ruha aid. Ruha aid təqva əməl təqvasından üstündür. Şübhəsiz, ruha aiddir. Əməlin nəticəsində ruhda gərək təqva yaransın ki, qəlb diqqəti. Bu çox önəmlidir. Quranda nə qədər deyir, təqvalı ol, təqvalı ol, təqvalı ol, çox deyir. Əməl təqvasından çox danışır. Yəni, əməlvə diqqət elə. İki şey var, iki dəfə cəmi Quranda işlənib, iki dəfə. Ki, ürəyə aid təqva. Yəni, insanın ürəyinin təmizliyi, deyirik, ürəyi təmiz olsun adamın. Bu düz söz deyir, onu səhv deyirlər bəzən. Deyir ki, namaz qılma, ürəyin təmiz olsun, oruç tutma, ürəyin təmiz olsun. Deyir, hər şey ilə ürəyin təmiz olsun, olmur da elə. Amma Allah deyil, onu deyir ki, ürəyin təmiz olsun. Ürəyin təmiz olmaq iki dəfə Quranda işlənib. Yəni, ürəy təmizliyin əlaməti. Ürək təqvası, qəlb təqvası, o mənada deyirəm. Harada işlənib? İki yerdə. Biri budur ki, İnnəl-ləzînə yəğzûnə əsvatəhum əndə Rasulillah, ulaikəl-ləzînə əmtəxənəllah qulubəhum lit-təqva. O kəslər ki, Peyğəmbərin yanında səsini ucaltmır, onunla ədəbli davranır, o adamlardır ki, qəlblərini Allah təqva ilə imtihan edib. Qəribə bir şeydir. Əməl, namaz filan qəlb təqvasına bunu demir. Deyir, Peyğəmbərə münasibət qəlb təqvasının göstəricisi. İkincisi nədir? Zəlikə və mən yuəzzim şəair Allah fə innəha min təqvəl qulub. Buyurur ki, kim Allahın şuarlarına təzim eləsə, o, ürəyində təqva var. Allahın şuarı nədir? İnnə səfa vəl mərvə min şəair Allah. Quran buyurur ki, səfa və mərvə dağları. Həzdə olanlar bilir. Bu iki dağ Allahın əlamətidir. O bəzi adamlar var ya, oturub durur şirk, şirk, şirk deyir. Bu Quran ayələrinə fikir versin. İki dağa deyir təzim elə. Quran deyir, dağdır da dağa ibadət eləyəcək. Təzim elə deyir. Niyə? Bu dağ niyə? Bu da qəlb təqvasının əlamətidir. Çünki ora övliyaların ayağı dəyib. Yenə də Allahın dostuna münasibətdən söhbət edir. Nəinki övliyanın özünə, ayağı dəydiyi yerə də təzim elə. İbrahimin, İsmailin, Hacərin ayağı dəyib təzim elə. Təzim ibadət deyil, ehtiramdır. Məzar daşını öpmək ibadət deyil. Heç kəs İmam Hüseynə ibadət eləmir. Ehtiramdır, təzimdir. Təzimdir. Quran deyir ki, iki dağa təzim elə. İki ayədən çıxart, deyil mi bu nəticəni? Bir deyir ki, kim Allahın şuarlarına təzim etsə, bu qəlb təqvasıdır. Bu yanda deyir, Allahın şuarı, İki dənə şuarın deyil. Başqa şeylər də ola bilər. Bunları misal, Səfa və Mərvə dağları. İki dağ. Deməli, qəlbin təqvası nədir? Əsas təqva. Əsas təqva sənin böyüklərə münasibətindir. Bütün şəxsiyyətin burada bəlli olur. Böyüklərə, övliyalara, Allah dostlarına, başında Peyğəmbər, Əhl-i Beyt, sonra onlara bağlı alimlər, ariflər, böyüklər, onlara münasibətin sənin ürəyinin təmizliyinin göstəricisidir. Bu mənada bəli namazla deyil, orucla deyil. 100 il namaz qıl şeytan kimi. Hədis var, Qədirxum günü deyir, iblisin imtihanına oxşadı. Şeytanın imtihanına. Kimlər ki, əlini qəbul eləmədi, etiraz elədi, onlar şeytan kimi ki, Adəmə səcdə eləmədilər. Kimlər ki, qəbul elədilər, onlar mələklər kimi Adəmin qarşısında səcdə elədilər. Bu şəkildə idi. Qədirxum günü bu əsas imtihan idi. Neçə ildir namaz qılırsınız, döyüşürsünüz, müharibə, namaz, oruc, nə bilim mən, fədakarlıq, həc, həcdən qayıdırsınız, ehramı təzə çıxartmışsınız, nurru, pak, möminlərsiniz, gəlin bura görüm. Gəlin bura görüm ki, kimsiz siz? Kimi allatmaq istəyirsiniz? İndi sizə həll edici imtihan, Peyğəmbər tərəddüd edir, ay Allah, necə deyim? Necə deyim? Bilir ki, bunlar nə yuvan quşudur.
bilir. Necə deyim, neyim, tərəddüd edir, aya gəlir. Belə qətiyyətlə danışmamışdı, az danışıb Peyğəmbərlə, az. Ya eyyuhar rəsul, bəlliğ mən unzilə iləykə min Rəbbik. Fəinləm təfəl, fəmə bəlləxtə risalətəhu. Ey Peyğəmbər, sənə nazil olanı tez cəmata çatdır. Bunu eləməsən, heç oldu sənin üçün. Burada tamamlanır. Sən Peyğəmbərli eləməmsən. Karvanı saxlayır, bəziləri gedib qabağa deyir, çağırın, gözləyək arxada olanlar gəlsin. Bura yol ayrıcıdır, buradan karvan ayrılır, Qədirxumdan ayrılır yollar. Hamısı buradan sonra parçalanacaq. Saxla burada, istidə, filan, hamısını bilirsiniz adı sən. Bir gün fürsət ol, onu başdan axıracan oxuyasın. Çıxır Peyğəmbər, əzəmət, ən mötəbər hədisdir İslam tarixində. 100 min adamın şahid olduğu. Bəzisinin, üzr istəyirəm, abrı həyası o qədər yoxdur ki, onu da inkar edir. Abrını itiribdi adam. Qədirxumu inkar eləmək, yəni hədis adında İslamda heç nə yoxdur. Bunu inkar eləmək budur. Çıxır və bütün kütlənin qarşısında o sözü deyir ki, mən sizin mövlanızam, bəli. Mən kuntu mövla fəhaza aliyyum mövla. Hər kimin mövlası mənəm. Əli onun mövlasıdır. Qəlb təqvasının imtihan məqamıdır. Qəlblər üzdə nə var indi çıxardın üzə? Deyirlər ki, bəzisinin üzü qaraldı. Biri dedi ki, bu doğrudan da Allahın sözüdürsə, başıma daş düşsün. Bu həcdən qayıdır ya bu. Görün iç nə gündədir, nə vəziyyətdədir. Az bir dəstə gəldi, qəbul elədi. Az sayda olan insan. Böyük bir dəstə çalxalandı, məlum oldu ki, ürəklərində təqva yox imiş. Ondan sonra deyir, Əl-yəvm əkməltu ləkum dinəkum və ətməmtu aleykum ni'məti və raditu ləkumul İslamə dinən. Bugün dininiz kamil oldu. Bugün neymətimi sizə tamamladım. Bugün din olaraq İslam seçdim. Möhür bugün vuruldu. Bugün sizin kimliyiniz, ən həll edici məsələ budur. Kimliyiniz burada üzə çıxdı. Sizin övliyalara münasibətiniz sizin qəlb təqvanızın, qəlbinizin vəziyyətinin əlamətidir. Və o gündən sonra da problemlər başlandı İslam dünyasında. Bugünə qədər də hələ davam edir. Hələ övliyalarla münasibəti həll eləməmiş düzəlməyəcək. Son olaraq bunu deyim. Allahın əmrini gətirən adama münasibət önəmlidir. Bir var ki, biri gətirir, verir məktubu sənə, deyirsən, sən sağ, mən salamat, çox sağ ol ki, mən baxıram oradakidən, bir də var ki, təkcə hökmə əməl eləmək yox, hökmü gətirənə münasibət, əsas məsələ budur. Bəzi cərəyənlər var ki, hökmü gətirənlər atıb qırağa, deyirək, adı adam idi, gəldi, Allah rəhmət eləsin, hökmü mənə dinən, yox, hökmü gətirən hökmdən üstündür. Hökmü gətirən Allahın ən sevimli bəndəsidir. Sevimli bəndələrdir. Sənin bütün dinə, mənəviyyətə, insanlığa münasibətin o hökmü gətirənlərə münasibətindən asılıdır. Ona görə də Qədirxum dinin kamil olduğu gündür. Ən böyük bayramdır, dinin sütunudur. İmkanınız olsa, mən bunu keçmişdə də demişəm, ən çox il ərzində ehsan verməyə, süfrə düzəltməyə, ziyafət verməyə ən çox təkid olunan gün Qədirxumdur. Aşuradan, aşurada yoxdur ki, məsələn, aparıcı süfrə aç. Yaxşıdır, kimsə ehsan verir. Su, onu da qəşəndir də, küçədə aşura günü ehsan verirlər, su, halva, nəsə paylayırlar. Amma, yəni, sırf ziyafət süfrəsi açmaq üçün, ehsan süfrəsi açmaq üçün ən gözəl gün Qədirxum günüdür. Üç gün bunu davam edin, çünki üç gün Peyğəmbər qaldı orada. Üç gün, bunu üç gün qeyd elədi. Ona görə də tövsiyə eləyərdim ki, bax, ata-analar, valideynlər, övladları üçün həmin gün xüsusi bir hədiyələr alsın, imkanları olan qədər. Hədiyəsi yoxdursa, imkanı yoxdursa, nəsə seçilsin də o gün. Uşaq da o gün haqqında xoş xatirə qalsın. Uşaq gözləsin ki, bir həftədən sonra, 10 gündən sonra Qədirxum gəlir. O qədər əlamətdar bir şey yaratmaq lazımdır uşaqlar üçün, bu günü xüsusilə. Çünki çox əlamətdar bir gündür. Allahın dostlarının düşmənlərindən seçildiyi gündür. Haqla batilin ayrıldığı gündür və müsəlmanların vəhdət günüdür. Mən hesab eləmirəm ki, müsəlmanların böyük əksəriyyəti ələl-əsəlamı qəbul eləmir qətiyyən. Ola bilməz belə bir şey. Ola bilməz. Sadəcə olaraq, potensial olaraq qəbul eləyir. İndi bəzən fikirlər tam aydın olmur, tam çatdırılmır, tam başa düşmür. Amma müsəlmanların hər birinin müsəlmandırsa, hər rəyində Əli əleyhissalama ya gizli yaşayar məhəbbət var. Bu mütləq var və
Ona göre de Əleyhisselamın qədirxumu ixtilafın yox, məncə vəhdətin günüdür. Vəhdətin başlanğıcıdır. Əleyhisselamın qədirxumunun tanıtdırılması İslam ümmətini ikinci dəfə vəhdətə gətirə bilər ki, Allah bu günü bizə mübarək eləsin. Çox vaxtınızı almayayım, belə bu qədər kifayət eləyər. Bu günlər, bu gündə, sabahda elə bu bayram kimi evinizdə də, ailənizdə də qeyd eləyə bilərsiniz. Həmin gün ailənizlə bir yerdə də otura bilərsiniz, ya dostlarla da, ya bir yerdə imkan olduğu qədər insanlar bir araya gəlsin. Dostlar, dindarlar, inanclı insanlar, qohumlarla. Adam bu bayramı gündəmə bu şəkildə gətirə bilər. Allah Əleyhisselamın vilayətindən bizi ayrı salmasın inşallah.